məsələ belədir və məsələ çox rahatdır. Bir şey artıq rəhlidirsə, rəngarəngdirsə və qiyməti ucuzdursa, demək təhlükə mənbəyidir. Bu təhlükə mənbəyini bilmək asanlıqla uzaqdan görmək mümkündür. Müqavimət göstərmək olarmı? Bayaq doktorumuz dedi, əgər intellektimiz varsa, dünya görüşümüz varsa, biliklər sistemimiz varsa, bəli, müqavimət göstərə bilərik. Amma bunu alan, daha dəqiq desək, bunu görən uşaqdırsa, bunu görən hələ yeni yetmədirsə, hələ dünya görüşü geniş olmayan bir insandırsa, artıq ciddi bazar məhz onlara hesablanır. Ona görə bu məhsullar belə rəngarəngdirlər. Ona görə bu məhsullar əl çatandırlar. Müxtəlif formalarda ona görə təbliğ və reklam olunurlar. Çünki hədəfi seçiblər, çox dəqiq seçiblər. Hədəf kütləsini dəqiq seçiblər və bu hədəf kütləsi sözsüz ki, özünü çox təhlükəli bir vəziyyətə salır. Tez və yaxşı öldürən qidaların əhatəsindəyik. Maksimum səfərbər olub nələrisə qorumaq hələ də gec deyil. Ən azından övladların qidalanmasında bəzi məhdudiyyətləri qoymağı bacarsaq və düzgün əlbəttə çatdırmaqla, izah etmək yolu ilə biz qismən özümüzü qorumuş olaraq. Bütün hallarda dəqiq əmin olun ki, marketlərdə satıcıdan tutmuş, onun məhsullarının düzümündən tutmuş, ümumiyyətlə, bütövlükdə o rənglərin harmoniyasını tutmuş, hər şey bir şey hesablanır ki, sizi alıcıya çevirsinlər. Heç də sizi çox sevmirlər orada. İstehsalçılar da sizi çox sevmir. Və istehsalçılar da heç vaxt sizin nə sağlamlığınızı, nə sonraki fəsadlarını düşünmür. Onun bircə mahiyyəti var. Ucuz, xam malla məhsul buraxıb, onu bərli, bəzəkli şəkildə sizə aldırmaqdır, sizə alıcıya çevirməkdir. Və salam, indi baxın, siz kör-körünə alıcı olmaq istəyirsiniz, yoxsa düşünüb almaq istəyirsiniz. Seçim sizindir. Görüşərik.